Yanvarın 27'si ölkə ərazisində hava şəraiti nisbətən yağıntılı olacaq. Hidrometeoroloji prognozları bürosunun direktoru Gülşad Məmmədovanın kanalımıza verdiği açıklamasına görə sabah Bakıda və Abşeronda havanın dəyişən buludlu olacağı, arabir tutulacağı, səhər və axşam bəzi yerlərdə yağıntılı olacağı bildirilir. Mülayim şimal qərb küləyi əsəcək. Havanın temperaturu gecə 0-4 dərəcə isti, gündüz 6-9 dərəcə isti, atmosfer təzyiq isə 758 mm civə sütunu təşkil edəcək. Naxçıvanda da gecə və səhər arabir yağıntı ehtimalı var. Havanın temperaturu 0-2 dərəcə olacaq. Azərbaycanın bəzi rayonlarında, xüsusən də qərb rayonlarından başlayaraq, havanın arabir yağıntılı olacağı, dağətəyi və dağlıq rayonlarda qar yağacağı, bəzi yerlərdə intensivləşəcəyi ehtimalı var. Duman gözlənilir. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 0-5 dərəcə şaxta, gündüz 0-5 dərəcə isti, dağlarda gecə 5-10 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq. Gecə və səhər bəzi dağlıq rayonlarda yolların buz bağlayacağı ehtimalı var. Ekologiya və Təbii Sərvətlər Nazirliyi qeyri-sabit hava şəraitində vətəndaşları ehtiyatlı olmağa və təhlükəsizlik qaydalarına maksimum şəkildə əməl etməyə çağırır. Biz isə istənilən hava şəraitində hər birinizə xoş əhval-ruhiyyə arzu edirik.